Aleyküm, hardayam? Sultəpədəyəm. Deməli, piramida tərəf var, dəyirman tərəfdə. Yeri çox ideal yerdədir. Buradan əsas yolun maşınların səsi gəlir. Şəxsi tikili evdir, 2 mərtəbədir. Aşağıda bir dənə var, kirayə qalır burada. 2 otaq, bir dənə də böyük zal var. Aşağıdadır. Bax, həyətinə bax. Bax, 4 dənə maşın elə bir ilə girir. Şəxsi tikili evdə aşağıda da hamam sanuzeli var. Burada ayrıca bisiklet kimi düzəldilib. Evin böyür başına fırlana bilirsən. Panoraması da çox gözəldir. Qaz, işıq, su, mərkəzi kanalizasiya, yəni burada yaşayış üçün hər şey var. Baxın, istəyən olsa əgər buradan 9 sot torpaq var. Kim nə qədər istəyir, əlavə götürə bilər də. Buradakı da yes satır. Deyir kim istəsə əlavə artıra bilərəm. Buradan panoraması da çox gözəldir. Yəni Promoy avtovağzal metrosu. Ah, bax, gözün yaxşı görsə Promoy Əcəm metrosunu da görə bilərsən yəni. Hər yeri buradan görsənir. Buradan gəldi. Buradan gəldi. Ev yuxarısı da tam təmirdir. Buradan gəldi ayrıca burada kombi otağıdır. Hamam sanuzelidir. Burada tam o da təmirdir. Baxın, tam təmir, aksesuarlar hamısı qoyulub. Bir dənə burada çox böyük zalı var. Buradan gəldim, baxın, burada bir dənə böyük zalı. Buradan da panoraması çox gözəldir. Yəni bura nəmişli tutan yerdir, hündür yerdir ona görə. Qiyməti də çox ideal qiymətidir. Deməli, qiymət haqqında məlumat verim. 120 mindən qiyməti düşüb. Neçəyə? Deyəcəm indi. Bir dənə mətbəxi də göstərək. Yəni içəridə əşyalarla bir yerdə elektronikləri çıxmaq şərti ilə 89 min manata. Yəni 120 mindən 89 minə düşüb. Pula ehtiyacı var. Burada bir dənə detsk otağıdır. Oradan var deyə çəkmirəm. Gələndə inşallah özünüz baxarsınız. Pəncərələrin qabağı da boşdur. Burada da bir dənə geniş burada da gəldi. Bir dənə də burada geniş yataq otağıdır. Yəni əlaqə saxlayın. Hər qiymətə əldə evlər var. Bu qiymətə görə, 89-una görə, yerinə görə, bu boyda torpağa görə ideal qiymətdə. Aşağıda da otaqlar var. Ora kirayə otaqlardır. Kirayə qalır hal-hazırda. Yəni əlavə gəlir də, qazancdır. Yəni mən çəkəmirəm indi. Gələndə inşallah özünüz baxarsınız. Sağ olun, var olun.